diktatör! Aliyev diktatör! Bir neçə günüydü Avropa Parlamentində səfərdəydim. Bildiyiniz kimi Azərbaycan hakimiyyətinə qarşı uzun illərin gözlədiyi bir qətnamə qəbul olundu. Bu haqda ətraflı başqa verilişlərdə biz əlbəttə danışacağıq, mühüm mövzudur. Mən səfərdə olan ərəfədə İlham Əliyev də Berlində səfərdə idi və Almaniyanın kansleri ilə görüş keçiribdi. Azərbaycanlı mühacirlər Kanslerimizin karşısında İlham Əliyevin eşidəcəyi səsdə və yaxınlıqda şuarlar səsləndirib etiraz səslərini ucaldıblar. İlham Əliyev diktatordur şuarlarını elə İlham Əliyevin özü də eşidibdi və özü də biabırçı bir görkəm alıb və ən əsası da onun ətrafında olan Bələr Əyyibovun rəhbərliyi ilə Can Yüdənlər komandası. Bəlkə də çoxlarının diqqətini çəkməyibdi bu görüntülərdə, videolarda. İndi mənim sizə təqdim edəcəyim məqamlar. Xahiş edirəm, hər kəsi paylaşsın, yaysın, daha çox insan izləsin. Azərbaycanlı blogerlərin, Avropada fəaliyyət göstərən jurnalistlərin, mühacirlərin bildiyiniz kimi həyatları təhlükədədir. Və elə İlham Əliyev Berlində görüş keçirərkən, Can Güdənlər, İlham Əliyevin Can Güdənləri, orada olanlar, mühacirləri təhdid ediblər. Təhdid ediblər, qorxudublar əl işarələri ilə. Mən indi görüntüləri sizə təqdim edirəm. Baxın elə əvvəlcə onu deyim ki, bu İlham Əliyev diktator şüarları tək Azərbaycanlı kanallarda, Azərbaycan kanallarında deyil, internet televiziyalarını nəzərdə tuturam. Məsəl üçün Azad Sözdə və elə bu verilişi də həmən o görüntülərlə çəkən Hüseyin TV-də yayımlanmayıb. Deutsche Welle, Almanya'nın ən məşhur kanalı, dünyanın müxtəlif dillərində yayımlanan kanalı, sonra Euronews və s. elə İlham Əliyevin yanından İlham Əliyev diktatordur şüarları səsləndirilir və bu bütün dünyaya gündəm olubdur. Amma qayıdıram yenə Can Güdənlərin mühacirləri təhdid etməsinə fikir verin. Birinci elə İlham Əliyev diktator şüarları səsləndirilində Bələr Əyyubov baxır, dəlicəsinə baxır. Hansı tərəfə? İlham Əliyev diktator şüarları gələn tərəfə, mühacirlərə tərəf. İlham Əliyev Scholz'la, Almaniyanın kansleri ilə içəri daxil olur binaya, sonra bəzi Can Yunanlar çöldə qalır. Fikir verirsiniz, bu şəxs məhz mühacirləri, şüarlar, İlham Əliyev diktator şüarları səsləndirən mühacirləri təhdid edir. Sirkəli, əlini sirkəliyir. Güya bozqurt işarəsi tutur və sirkəliyir. Yəni, bu əslində bozqurt işarəsi demək deyil, əslində təhdid işarəsidir bu. Təkcə tutub saxlasaydı, bəlkə də deyərdik, türkdür. Türkçülüyü güya bunlar mühacirlərin qarşısında İlham Əliyevi qoruyan bir görüntü yaradırlar. Amma bu ayrı bir mövzudur ki, heç İlham Əliyevin mühafizə xidmətinin komandası türklərdən ibarət deyil. Sən türkçülüyü rəmzi olan bozqurdu necə qaldıra bilərsən ki? Bildiyiniz kimi, milliyyətcə kürddürlər. Bələr Əyyubov, içərisində olan Rabo və s. və ilaxırları. Burada milliyyət söhbəti etmək istəmirəm, heç mövzu da bu deyil. Mövzu odur ki, mühacirləri İlham Əliyevin Can Güdəni təhdid edir və yalnız digəri yanında olan o hündür boylu Can Güdən nəsə söz deyir, ondan sonra əlini aşağı salır. Digər Can Güdən isə, fikir verin bu birisi, əlini belinə qoyub təhdid edən, belə meydan oxuyan şəkildə. Amma görürsünüz ki, siz nə qədər meydana xusanız da sizin başınız üçün deyil. Heç bir şey eləyə bilmirsiniz. Heç bir şey eləyə bilmirsiniz. Avropada olan siyasi blogerlərin mühacirətin səsini kəsə bilmirsiniz. Bura Azərbaycan deyil sizin üçün. Səsini də kəsə bilməyəcəksiniz. Bax, belə elə uzaqdan baxaraq ağzınız qımışacaqdır. Necə ki, bu videoya baxırsınız. İlham Əliyevin Can Güdənləri, Bəylər Əyyubov, İlham Əliyev, Mehriban Əliyeva, TTX rəisi və s. və İlaxırlarım. Amma bax, bunun özü bir sübutdur. Bu artıq şəxsən mən hüquq mühafizə orqanlarına bu videonu və bu görüntüləri təqdim edəcəm ki, başıma bir şey gələrsə şəxsən mənim, onu da onlar bilirlər, başıma bir şey gələrsə və bunun məsuliyyətini Azərbaycan hökuməti təkcə deyib, birbaşa İlham Əliyevin özü. Çünki onun Can Güdənləri, onun qoruyanları birbaşa görüntülərlə video kameraya Berlində böyük bir binanın kanslerimizin qarşısında təhdid edirlər mühacirləri. Yəni görərsiniz bu etdiyinizə görə. Yadınızdadırsa, bilmirəm xatırlayırsınız yoxsa yox, 2015-ci ildə onu qeyd edim ki, üzərində 8 il keçib artıq 2005-in ininə kimi Berlində kanslerimizin qarşısında İlham Əliyev səfər edən zaman
onun qarşısına çıxıb sən diktatorsan şüarları 8 ildir ki edilmirdi və bu şəkildə eşidilmirdi. 2015-in fevral ayında bunu etdik biz, yanvarında idi fevralında. Mənim qardaşım həbs olundu Azərbaycanda narkotik maddəsi ilə, döydülər, işgəncə verdilər. Bu, qeyd etdiyim kimi, mesajdır mühacirlərə qarşı ki, sizə böyük təhdid dalğası başlayır. Birbaşa sübutdur İlham Əliyevin can güdənlərindən, İlham Əliyevin özündən. Xahiş edirəm, yayın paylaşın, başımıza bir şey gələrsə, İlham Əliyev məsuliyyət daşıyacaq, Maltalı jurnalistin ölümündən sonra bütün dünya bu məsələni qabartdı. Şəxsən Tural Sadıqlının Maltalı jurnalist Dəfnə Qalziyan o vaxtı etdiklərindən indi 30 qat daha artığını Tural Sadıqlı edir. Ey prezident aparatında oturan küt beyinlər, düşünün indi, mənim başıma bir şey gələrsə, sizin başınıza nələr gələcəkdir? Bu necə böyük bir skandal olacaqdır? Aliyev diktator! Aliyev diktator! Aliyev diktator! Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.